Sentyabrın 14-də Şamaxı rayonuna səfəri zamanı 1-ci vitse-prezident Mehriban Əliyeva Şamaxı Cümə məscidini ziyarət etdi. Xoş gəlmişsiniz. Sağ olun, sağ olun. Gözəl Cümə məscidi. Bəli, Allah sizdən razı olsun. Bu da sizə çox böyükdür. Məscidin imamı Mərhəmət Mustafayev ziyarətə gələnlərin bu müqəddəs ocağın yenidən bərpa olunmasını minnətdarlıqla xatırladıqlarını bildirdi. Çox gəlmişsiniz. Çox gəlmişsiniz. Bir gündə harca 500 dəfə. Hansı ölkələrdən? Bütün Avropadan gəlir, Səudiyyədən gəlir, Amerikanın özündən gəlir. İnşallah minarədə sizlərin təqdimatı üzrə Allah sənə prezidentə razı olsun. Yenidən inşa olundu, gözlər əlhamdülillah. Xoş gəlmişsiniz. Sizi bu Şamaxının qədim məscidində, inşallah Azərbaycan qədim məscidində. Salamlamaqdan çox böyük şərəfdir inşallah. Allah sizlərdən razı olsun. Burada sizlərin çox böyük zəhməti var. Allah sənə prezidentdən razı olsun. Və Allahın kitabını inşallah ki, sizə hədiyyə edirəm. Allah hifz eləsin. Çox sağ olun. Tarixin müxtəlif dövrlərində təbii fəlakətlərə, repressiyalara və dağıntılara məruz qalmış məscid Heydər Əliyev Fondunun Tolerantlığın Ünvanı Azərbaycan layihəsi çərçivəsində əsaslı təmir edilib. Prezident İlham Əliyev fondun bu təşəbbüsünə dəstək olub. Azərbaycan şərq memarlığının incisi olan bu abidəyə ikinci həyat bəxş edib. Xalqımızın əsrlərlə formalaşan zəngin irsinin və mədəniyyətinin qorunmasına, gələcək nəsillərə ötürülməsinə töhfə verib. Bərpa və yenidən qurma işlərinə 2010-cu ilin martında başlanılıb. 2013-cü il mayın 17-si Prezident İlham Əliyev məscidin açılışında iştirak edib. Beləliklə bu məscid təkcə Şamaxı sakinlərinin deyil, ölkəmizə gələn qonaqların da ziyarət etdiyi müqəddəs məkanlardan biridir. Çox sağ olun. Sağ olun.